Qara nöqtələr dəridə vizual olaraq xoş görünüş bəxş etməklə, xoş görünüş bəxş etməməklə yanaşı, həmçinin dəridə iltihabi problemlərin yaranmasına şərait yaradır. Ümumiyyətlə, gənc xanımlarımız ev şəraitində çalışırlar ki, qara nöqtələrdən qurtulsunlar. Ancaq qurtulmağa çalışsalar da, amma bunun əks təsirləri yaranır. Məsələn, biz kosmetoloji şəraitdə bizə müraciət edən pasiyentləri təmizləmə proseduru həyata keçirərkən, biz həmən pasiyentin üzərini xüsusən ölü hüceyrələri təmizləyirik, komedonları, uğriləri təmizləyirik və xanım tamamilə qara nöqtələrdən qurtulmuş olur. Və bu zaman biz prosedura başlayan zaman məsamələr açıldıqda məsamələrin içində yığılıb qalmış toz, his, çirk və s. müxtəlif kosmetoloji aparatlar vasitəsilə dəridən xaric olur. Lakin gənc xanımlarımız ev şəraitində bu proseduru kör-körana həyata keçirərkən məsamələrin içində yığılıb qalmış tozu, hissi, çirki və s. komedonları təmizləyərkən və yenidən məsamələri bağlamağı düşünmürlər. Və bu zaman məsamələr açıq qaldıqda əlbəttə ki, yenidən əvvəlkindən də daha çox qara nöqtələr, uğrilər, komedonlar və ölü hüceyrələr yaranacaqdır. Mən xanımlara məsləhət görərdim ki, bacardıqları qədər kör-körənə özləri öz dərilərinə, yəni tələbat olmadığı halda əl vurmasınlar. Bəzən xanımlar sevirlər ki, üzlərini sıxsınlar və bu zaman düşünürlər ki, bunlar bu xanımlar qara nöqtələrdən qurtulmuş olurlar. Əksinə, yəni xanımlar yanılırlar. Yəni əvvəlkindən daha çox, yəni qara nöqtələrin yaranma ehtimalı daha çoxdur.